Qiyamət günü görəcəksiniz. Cəsarətlə bu cümə minbərindən deyirəm ki, tribunasından deyirəm ki, qiyamət günü görəcəksiniz nə qədər adamlar xeyir əməlləri ilə cəhənnəmə gedirlər. Yaxşı əməllər adamları cəhənnəmə aparır. Çünki istiqamət səhv idi. Hədəf səhv idi. Hədəfə doğru düz yolla hərəkət eləmirdi. Qarışdırmışdı yolunu. Ona görə Allah bizə agahlıq versin. Bunu dua eləyin. Çoxlu Allahdan istəyin, agahlıq istəyin. Xüsusilə də son dövrlərdə baş verən hadisələrlə bağlı gözümə borc bilirəm, ona münasibət bildirim. Mən mətbuatda da münasibət bildirmişəm. Çıxışlarımı da yəqin ki izləmişsiniz və cümə günü də bir daha o hadisələrə münasibət bildirmək istəyirəm ki, ortada təxribat cəhdi var, ortada çox ciddi təxribat cəhdi var, bu proses hardan idarə olunur bəlli deyil və bu prosesdə din amili qabardılır, dindarların əlinə silah götürüb, bıçaq götürüb, hüquq mühafizə orqanlarının əməkdaşlarına təkbir ya Hüseyn deyib onları qətl eləmək görüntüsü yaradılır. O insanlar kimdir bilinmir, özlərini dindar kimi təqdim edir, özlərini müsəlman kimi təqdim edir. Bunu dini bir mübarizə adlandırır. Bunlar hamısı cəfəngiyyatdır. Azərbaycan dövlətçiliyi, dövlətçiliyi anlayışını xahiş edirəm, hamı dəqiq təhlil eləsin, başa düşsün ki, dövlətçiliyə xidmət eləmək, haqqa xidmət eləməkdir. Dövlətçilik bütün mənəvi məsələlərin də qarantıdır. Bugün dünyada hansı ölkələrdə dövlətçilik sarsılıb və nəticədə nələr baş verib görürsünüz. O ölkələrdə biz də olmuşuq. Yəni insan sabit olmayan ölkələrdə, qarışıqlıq olan, vətəndaş qarşıdurması olan ölkələrdə adi gündəli ibadətlərini də yerinə yetirə bilmir. Adı normal həyatını yaşaya bilmir. Ona görə də təhlükəli tendensiyadır və mən bir şeyə hiss eləyirəm, bunu sizinlə bugün bölüşmək istəyirəm. Mən hiss eləyirəm ki, bugün Əhl-i Beyt məktəbi daxilində işi təfəkkürdə olan insanları formalaşdırmaq cəhdi var. Və bu ən təhlükəli məsələdir. Biz uzun illər boyu nəyi çatdırmağa çalışırdıq ki, potensial təhlükə həmin o radikal cərəyanlardır. Onlar təhlükədir, onlar yəni törətdiyi cinayət əməlləri göz önündədir və bunu dinlə əsaslandırırlar. Görünür, düşünüblər ki, indi Əhl-i Beyt məktəbinin daxilində də bunun nümunəsini yaratsınlar ki, desinlər elə bu da bunun tayıdır. Və bu çox böyük, ciddi bir təhlükədir, çox ciddi bir təhlükədir. Hərdən mənə bəziləri, ümumiyyətlə mən bunu qeyd eləmək istəyirəm ki, Azərbaycanda dindarlar bu sınaqdan hələ ki üzü ağ çıxdılar, şükür olsun Allaha. Və mən əminəm ki də üzü ağ çıxacaqlar. Çünki bu prosesdə biz gördük, Gəncədə də mən inancılarla, möminlərlə əlaqə saxladım. Orada olan saydan da bəlli olur ki, Azərbaycanın dindar insanları bu məsələdə prinsipial mövqe tutdular və öz mövqelərini də ağılları ilə əsaslandırdılar. Ümumiyyətlə bunu sübut eləməyə ehtiyac yoxdur, mən düşünürəm. Bunun səhv olduğunu sübut eləməyə vaxt ayırmağa ehtiyac yoxdur. Dövlətçilik hər bir mömin üçün, inanclı insan üçün qırmızı xətti. Azərbaycanın inanclı insanları həmişə müstəqillik dövründə də biz baxmışıq, baxın milli azadlıq hərəkatına inanclı insanlar ən fəal cərgələrdə, ən ön cərgələrdə olub. Qarabağ savaşı zamanı. Bugünkü günə qədər Azərbaycanın dindarları Azərbaycan dövlətçiliyinin keşiyində dayanıblar. Azərbaycanda bu məzhəb Əhl-i Beyt məktəbi kənardan gəlmiş hansısa bir marginal bir dəstə deyil. Azərbaycan Əhl-i Beyt məktəbinə sadiq Azərbaycan əhalisinin böyük bir hissəsidir. Azərbaycanın iki ənənəvi məzhəbi var, Şiə və Sünni məzhəbləri. Bunlar tarixən qardaş kimi yaşayıb və Azərbaycanın özünə məxsus Azərbaycanlının dini düşüncəsi var ki, bu düşüncədə agresivliyə tarixən yer olmayıb. Bu düşüncə tarixi köklərə dayanır. Bu bir gündə yaranmayıb. Bu əsrlərin formalaşdırdığı tərs təfəkkürdür ki, kimlərsə hansısa bir provokasiyalarla bax bu həssas yeri zədələmək istəyir. Ona görə də hamı ayıq olmalıdır və bu fikirlərimi də mənim bu sözlərimi də anlayışla qəbul edən insanlardan çoxlu dəstək mesajları almışam ki, təşəkkür ediblər. Mən də hamısına minnətdarlığımı bildirirəm. Bəzən də bəzi insanların müəyyən anlaşılmazlıqları olur. Bəzən təhqirə də hətta keçirlər. Mən belə şeylərə öyrəncəliyəm və mən bunu öz üzərimdə bir vəzifə olaraq hiss edirəm. Mən burada öz nüfuzumu gedib kənarda oturmuram. Mən düşünürəm ki, bunu etməliyəm. Bunun yolunda kimlərsə də məni qəbul etməyəcək, nəsə düşünəcəksə də mən özümü xərcləməyə hazıram. Tək ki,
bu fitne, bu fesad alovunun alovlanmasına imkan vermeyeyim. Yani düzdür, bu benim gücümden xaric ola bilər. Ama ki, yani öz gücümüz çirtmek istemiyorum. İndi her bir insanın öz bacardığı kadar düşünürüm ki, bu proseste doğru düzgün mövqe tutmalıdır. Ve herden deyirlər ki, bəs sən niyə problemlerden heç vaxt danışmırsan, dəvət eləmək istəyirəm ki, çıxışlarımı diqqətlə dinləsinlər. Cəmiyyətdə olan problemlərə kifayət qədər öz çıxışlarımda yer ayırmışam. Hamısı da qalır o çıxışlar, baxa bilərlər. O problemleri biz qaldırmışıq ki, həll eləyək. Biz bəzən problemi qabardırıq ki, kimlərsə qabardırıq ki, qarışıqlıq salsın. Amma problem qaldırılır, onun üçün ki, həll olunsun. Problemleri təkcə səsləndirməmişəm. Hətta çalışmışam ki, müxtəlif gücüm çatan qədər, hara sözüm çatırsa o problemlərin həllinə öz töhfəmi verə bilim. Bəzən də uğurla da nəticələnib. Bir sıra problemlər olub ki, onun həllində mən də öz töhfəmi vermişəm. Yəni, problemdən danışmaq olar, nə isə, nədənsə insan narazıdırsa da, bu da mümkündür. Yəni, hər hansı bir iş varsa orada bir problemdə narazılıq da ola bilər. Amma bu, mən narazıyam deyə silahı götürüm, əlimə düşüm insanların canına, Allahu Ekber, ya Hüseyn, adamları öldürüm. Sonra da desinlər, bu nə bilim, hansısa dəyərlər uğrunda mübarizədir. Bu yani açıq aşkar provokasiyadır, təxribatdır, ixtişaşdır. Bunu törədən insanların bir daha tam qətiyyətlə deyirəm ki, İslamla, dinlə hər hansı bir əlaqəsi ola bilər. Problem varsa, problemin ən optimal həll yolları var. Hər hansı bir problem olarsa və tarix boyda Əhl-i Beyt məktəbi ona görə öz fərqliliyi ilə seçilib, ona görə Əhl-i Beyt məktəbi insanlar arasında rəğbət qazanıb ki, batil vasitələrə zorakılığa əl atmayıb. Bizim böyüklərimizin tarixinə baxın, zorakılığa məruz qalıblar, təcavüzə məruz qalıblar. Bizim böyüklərimiz insanları öldürmək, qətl etmək, hansısa bir bəzən deyirlər Peyğəmbər də kimisə ölüm hökmü verib, bu başqa bir şeydir. Peyğəmbər bir dövlət qurub və orada Peyğəmbərin sözü məhkəmə hökmündədir. Yəni cəzalar icra edib insanlar haqqında. Yoxsa ki, insan kim-kimdən narazı oldu, götürsün silahı onun canına düşsün, təsəvvür eləyin, axır nə olacaq bunun? Axırı nə ola bilər? Mən əminəm ki, bu hərəkətlərin nəticəsi inşallah olmayacaq və bunun nəticəsiz qalması da dövlətçiliyimiz üçün, Azərbaycanın varlığı üçün zəruridir və bizim inancımızın qorunması üçün zəruridir ki, mən də bir din xadimi olaraq əlimdən gələni bunun üçün etmişəm, etməyə hazıram. Bu yolda da hər şeyimi xərcləməyə hazıram. Allah da mənim niyyətimi bilir, Allah da mənim nə niyyətlə bu addımları atdığıma şahiddir. Mənim heç zaman hansısa bir təmənnam olmayıb, mənim heç zaman hansısa bir mənfəətim olmayıb. Mən sizin gözünüzün önündəyəm və neçə illərdir çalışmışam ki, Allah rızası üçün lazım olanı eləyim. İndi kimsə onunla razılaşmaya bilər, onun haqqıdır, amma ittiham eləmək, kimsə qorxaqlıqda, nə bilim mən satqınlıqda ittiham eləmək yaraşmayan hərəkətlərdir və yenə deyirəm, bu kimi ittihamlar da, bu kimi sözlər də bizi öz yolumuzdan döndürə bilməz. Biz çox həssas bir tarixi dönəmdə yaşayırıq. Dünya bugün qaynayan bir qazana bənziyir. Hər yerdə də münaqişələrdə din amilindən ciddi şəkildə sui-istifadə edilir və imkan verməyək ki, bu tərs təfəkkür Azərbaycana ayaq açsın, problemləri həll eləmək olar. Onun yüzlərlə həll yolları var, o yolları tapmaq lazımdır və tapılır da və bəzən də nələrsə şişirdilir süni şəkildə. Bunlar hamısı yol verilməz hallardır. Bunlara qətiyyətlə yol vermək olmaz. Biz Quran və Əhl-i Beyt məntiqi ilə yaşayırıq. Əhl-i Beyt dəyəri Azərbaycan xalqı üçün ortaq bir dəyərdir. Mən dəfələrlə vurğulamışam. Əhl-i Beyt dəyəri bütün ənənəvi məzhəblərimiz üçün bir dəyərdir. Biz qardaş kimi yaşamalıyıq. Din Azərbaycanlının təsəvvüründə bu deyil. Və gəlin dini zərbə altına qoymayaq belə hərəkətlərimizlə. Əlbəttə ki, bunu eləyənlər burada da yoxdur və inancılar bunu eləməyib. Mən bunu açıq şəkildə demişəm. Bir daha da sözümün sonunda demək istəyirəm ki, kimliyindən asılı olmayaraq, nə şuar qışqırmasından asılı olmayaraq, o insanların inancla, dinlə hər hansı bir əlaqəsi yoxdur və ola da bilməz. Azərbaycan inancıları heç zaman tariximiz boyunca, siz vərəqləyin, belə bir mövqe tutmayıb. Kimin də bizim mövqeyimizlə bağlı sualı, sözü varsa müraciət eləyə bilərlər və sualları da cavablandırmağa hazırıq. Allah bizi zamanənin fitnəsindən, fəsadından qorusun. Allah bizi vəzifələrimizi tanıyıb, o vəzifələri dəqiq icra eləməyə bizi müvəffəq eləsin inşallah. Allahümme inna nəsəlükə və nəd'uk.